Maraqlı bir məqam da var. Paşinyan hər dəfə deyir ki, biz Azərbaycanın 86,6 kvadrat kilometr ərazisini tanıyırıq. Amma deyir ki, Azərbaycan prezidenti İlham Əliyev heç vaxtı 29,9 kvadrat kilometr ifadəsini rəqəm olaraq işlətmir. Yalnız Ermənistanın ərazi bütövlüyünü tanıyırıq deyir. Bax siz necə düşünürsünüz? Biz həqiqətən də bax Zəngəzur məsələn, Zəngəzuru Azərbaycan xalqının rəyi soruşulmadan ermənilərə peşkeş edilib. Eləcə də digər ərazilərimiz. Biz bugün beynəlxalq hüquqla Zəngəzuru geri istəyə bilərik mi? Biləriksə Ermənistan buna necə reaksiya verəcək? Misal üçün biz qeyd edelim ki, artıq beynəlxalq məhkəmələrə də müraciət etmişik ermənilərin bizə ərazilərimizə vurduğu ziyanla bağlı. Təxminən 1000 səhifəlik bir material təqdim olunub məhkəmələrə. Bu haqda istəyərdim danışasız, Zəngəzur məsələsi və Paşinyanın nədən deyir İlham Əliyev 29,9 kvadrat kilometri demir, sadəcə Ermənistan ərazisini tanıyıram deyir. Ermənistan neçə kvadrat kilometrdə tanıyır, belə sual verir. Təşəkkür edirəm Zahar bəy, çox önəmli vacib detala toxunmuşsunuz. Yəni, mən hesab edirəm ki, dövlət başçısı İlham Əliyev konkret rəqəm üzərindən ona görə açıqlama vermir ki, ki, məsələlər hələ tam həll olunmuyub. Düzdür, Paşinyan bir neçə dəfə deyib ki, Qarabağ daxil Azərbaycan ərazi bütövlüyünü tanıyır. Bu da müharibədə məğlub olandan sonra, quyruğu qapı arxasında qalandan sonra deyib. Əvvəllər ki, belə açıqlamaları yox idi. Amma hələ bir addım atmayıb. Bizim qəlbi Zəngəzura belə deyir. Əgər o, Qarabağ daxil Azərbaycan ərazi bütövlüyünü tanımağa hazır ifadəsindən sonra həmin o sazişi də imzalamağa hazır olsa, Azərbaycan da Ermənistan ərazi bütövlüyünü tanıyacaq. Düzdür, Qərbi Zəngəzur bizim tarixi torpaqlarımızdır. Amma indi reallıq da var. Əgər Paşinyan Qarabağ daxil Azərbaycan ərazi bütövlüyünü tanıyan sadəcə imza atacaqsa, biz də açıq demək lazımdır ki, Qərbi Zəngəzurun Azərbaycana, üzr istəyirəm, Ermənistana aid olan bir sadəcə imza atacaq. Amma bu, amma başqa bir məsələ də var. Biz onda da israr edirik ki, Qərbi Zəngəzur Azərbaycanlılar qayıtmalıdır. İndi burada çox maraqlı bir durum yaranır. Məsələn, Paşinyan deyir ki, Qarabağ ermənilər, Qarabağa qayıda bilər. Amma burada bizim artıq bir tələbimiz olmalıdır. Bu tələbi gündəmə gətirməliyik. Biz reinteqrasiyadan düzdür danışırıq. Amma onu tələb kimi qoymalıyıq ki, biz. Əgər Qarabağ erməniləri Qarabağa qayıdacaqsa, Azərbaycanlılar da onda Qərbi Zəngəzura qayıtmalıdır. Necə ki, biz Qarabağ ermənilərə təhlükəsiz təminatı verəcəksə, onda Ermənistan da Qərbi Zəngəzura qayıdan Azərbaycanlılara təhlükəsiz təminat verməli olacaq. Amma Ermənistan tərəfdən belə bir addım olmur. Üstəgəl 8 kənd məsələsi də var. O çox önəmli məsələdir. Mənim özüm üçün bu çox maraqlıdır ki, yəni demək ki, biz Zəngəzurdan vaz mı keçirik? Axı bu Zəngəzur 23-cü ildə bu xalqın rəyi soruşulmadan ermənilərə verilib. Bu günləri baxın, dünyada müharibələr nəyin üstündə gedir? İstər İsraillə, Fələstinlə olsun, istər Rusiya-Ukrayna müharibələri olsun ki, keçmiş öz torpaqlarının uğrunda gedir. Bu günlər yenə də deyirəm, bax bu Qarabağ məsələsini biz həll etdik. Qarabağ işğal olunmuşdu və silahlı təcavüz olmuşdu Azərbaycan ərazilərinə. Amma bu Zəngəzuru beynəlxalq hüquq deyirik, sənəd deyirik, sənədlə biz ermənilərə vermişik bunu və Azərbaycan xalqın rəyi soruşulmayıb. Bu beynəlxalq hüquqla ilə biz o torpağı geri istəyə bilərikmi və yaxud da kompensasiya əvəzinə geri istəyə bilərikmi? Geri istəmək biraz çətin olar. Yəni, ikinci Qarabağ müharibəsindən sonra əgər ermənilər dayanmasaydı və yaxud da 19 sentyabrda Ermənistan Azərbaycana hücum etsəydi, biz Qərbi Zəngəzur artıq daxil olacaqdıq. Naxçıvanla Azərbaycanın materik hissəsi birləşəcəkdi. Burada mən sözsüz bu həyata keçirəm. Amma Paşinyan ona görə hiyləgər davrandı. 19 sentyabrda qarışmadı Qarabağda baş verən antiterror əməliyyatına və onunla öz düşüncəsinə görə Qərbi Zəngəzuru qorumuş oldu. Biz Qərbi Zəngəzuru çox təəssüf ki, beynəlxalq hüququnu almamız biraz problematik olar. Alacaqsa güclə ala bilərik. O da o zaman baş verə bilər ki, ermənilər bizə qarşı yenidən hansısa bir təxribat eləsələr, bu təxribatın cavabı kimi Azərbaycan ordusu Qərbi Zəngəzura daxil olacaq. Amma reallıq da var ki, Zahur bəy, yəni biz Qarabağda savaşanda heç kim bizim əleyhimizə çıxanmadı. Hətta Ermənipərəst Fransa belə. Çünki biz öz ərazimizdə savaşırdıq. Bunu İlham Əliyev də dönə-dönə vurğuladı. Amma biz indi Qərbi Zəngəzura daxil olsaq və yaxud onu tələb eləsək,
ya beynəlxalq aləmlə çox güclü təzyiqlə özləşə biləcəyi və bizim dəstəkçilərin sayı da çox olmayacaq. Bu reallıq da var. Mənə elə gəlir ki, biz yenə də əsas diqqəti Qarabağda fokuslaşdırmalıdır. Düzdür, problemi böyük ölçüdə həll etdi. Amma bizi gələcəkdə quruculuq işləri gözləyir. Düzdür, bu proses də başlayıb. Biz elə etməliyik ki, Qarabağda ən azı 800 min, bəlkə də ən yaxşı halda 1 milyon Azərbaycanlı yaşasın ki, bir daha ora separatizm yuvasına çevrilməsin. Amma Qərbi Zəngəzurla bağlı kompensasiya fikri də ola bilər. Yəni bu tələbləri biz qoya bilərik. Çünki ermənilər də bizə qarşıdır beynəlxalq məhkəmələrdə iddiaları hazırlaşdılar. Bizim də əlimizdə güclü arqumentlər var. Elə Qərbi Zəngəzurla bağlı, oradan qovulan Azərbaycanlılarla bağlı. Bütün bu arqumentləri biz sənədlərdə beynəlxalq məhkəmələrə çıxarmalıyıq. Amma yenə də təkrar edirəm, reallıq belədir ki, biz indi Qərbi Zəngəzuru tələb etsək, bizim dəstəkçilərimiz az olacaq və bizə böyük təzyiqlə üzləşəcək ki, bu indi bizə o qədər də lazım.